Keine Programme. Sizə xahiş edirəm. Mənim işimə baxasınız. Mən bu gündəyəm, 3 aydır ki zulüm çəkirəm. APS-ə yetmişəm, pulumu tapıb Çobaliyev damatdan yetmişəm. Həkim APS eləyib, indi mənim bu günə qoyub. Mən də ki, sağalmıram. Həkimə də zəng edib, deyirəm, həkim də bana düyün-düyün səhər-səhər deyə-deyə mən yubadım, alınarıb bu günə sağlayır. İndi də bax, belə pis gündəyəm. Qardaş, sizdən xahiş edirəm, mənim işimə baxasınız. Ay, heç nə, nə deyim vallaha mən. Çövşəm, kəmin, gör nə söz var. Qardaş, görürsünüz ana, neçə aydır qurum çəkir. Cəmaatdan pul yığıb, gedib APRS-ə. İndi nə qədər veribdir, cəmaat yığıb verib, gedib APRS-ə həkim də indi bunu bugünə qoyubdur. İndi həkim bunu indi boynuna çəkmir ki, bunu yaxşı eləməyə. İndi xahiş edirəm, indi bunu bu işinə baxasınız. Bu vaxtda mən tərəfə saxlayıram. Hə. Baş mı canım? Yok yok da.